Bu cür məruzə eləyə bilər. <laughs> Sizə məsələ nə olacaq? Fuad Muradov Qazaqdan Bakıya 500 kilometr get. Ya adam! Biz doğuşdan Bakı-Qazaq yolunu gedib gəlirik. Biz doğuşdan o zindanlardayıq. Biz doğuşdan müharibələrdəyik. Siz bizi nə ilə təhdid edirsiniz? Siz bizi nə ilə qorxudursuz? bəs ilahi ədalət bundan qorxmursunuzmu istədiyiniz bir şey danışa bilərsiz zaten onsuz da haqqımda nələr danışmamısınız ki bir tərəfdən mən müxalifətlə mübarizə apardığım zaman hakimiyyətin bəzi klanlarına sərf etmir bu mübarizə sevməyiblər çünki hakimiyyədə sərf etməyi Fət Muradovun müxalif cəmiyyətlə və dövlətə əks olan insanlara qarşı mübarizəsi apars Bunu hakimiyyətin daxilində olan klanlar sevməyib. Ona görə sevməyiblər ki, mən onların monopoliyasına girmişəm. Çünki onlar digər tərəfdən, digər xəttlə, digər kanalla müxalifəti xodluğub, ölkə rəhbərini şantaj edəndə mən təmənnasız olaraq meydanda olmuşam. Mən və mənim kimi vətənpərvər, vətənin dövlətini, xalqını təmənnəsi sevən insanlar meydanda olub. Həmin insanların ayağını tapdaladığıma görə müəyyən bir fikirlər formalaşdı bular haqqımda. Və bu gün həmin insanlara səslənirəm. Gördüyünüz babalar öldü. Gördüyünüz babalar artıq yoxdur. İndi bir baba var. Bir baba. O da dövlət baba. Bu unutmayın. Qulağınıza sırıq elnasın. Mən videomun sonunda Əziz və hörmətli sosial şəbəkə iştirakçıları və Azərbaycan xalqı, bir daha sizə ciddi şəkildə səsliənirəm. Tam ciddi şəkildə səsliənirəm. Azərbaycan xalqının bu haqq mübarizəsində, Azərbaycan xalqının daxili haqq mübarizəsində mənə dəstək olacaqsınız. Ya dəstək olub bu yolu birlikdə qət edəcəyik. Yada dəstək olmayıb, mən də sizlər kimi sınmış və qürurunu itirmiş bir vətəndaş kimi sizlər kimi kənarda dayanıb oturub baxacam. Və mən bir daha deyirəm. Heç bir məsələyə ehtiyacım yoxdur, heç bir maddi resursa ehtiyacım yoxdur. Heç bir villaya, maşına ehtiyacım yoxdur. Hamsı varımdır. Gördüyünüz Allahın mənə bəxş etdiyi bu ev, Allahın mənə bəxş etdiyi evladlar və Atamdan qalan bəzi məsələlər bu mənim bəsimidir. Bunu məni evladlarım da yersə tükədə bilməzlər. Bunu mən sizə açıq deyirəm. Amma bu günləri mənim xalqımın mədəsinin ac olması, mənim xalqımın başında qoz qırılması işarəsidir ki, bunu ölkə rəhbərlərinin, ölkə rəhbərliyinin ətrafında olan insanlar tərəfindən aparılır. Bu birbaşa rayon prezidentləri tərəfindən aparılır bu propaganda. Həmin o ailə baş komandanını vurmaq üçün bu propaganda aparılır. Xalqın başında qoz qırılır. Bir çəlmə danışan kimi həvə müxalifətsən. Gəl indi o ləkəni vurun mənə görə. Vura bilərsiz? Vura bilərsiz ki, fabi müxalifətsidir. Hə. Vura bilməyəcəksiniz. Çünki gözünüzü çıxardaram mən sizdən. Gözünüzü Ya yerinizi bilib bu bu xalqa, bu dövlətə xidmət aparacaqsınız, açıq şəkildə deyirəm mən bunu sizə. Şantaj edirəm. Və belə də qəbul eləyin. Edir. Təhdid eləyirəm. Belə də qəbul eləyin. Ya bu xalqa xidmət aparacaqsınız, ya bu dövlətə xidmət aparacaqsınız, ya da cəhənnəm olub raddolub gedəcəksiniz. Siz otura bilmərsiz. Bu rayon prezidentləri səviyyəsində insanlara səsliyirəm. Bəzilərlə də gedir söhbət. Bu haqq işimizdə dayaq olun. Bu haqq işimizdə, mübarizəmizdə köməkli göstərin. Bütün sosial hesabımın bütün eee məktub yerləri hamısı açıqdır. Nömrələrim də var. Nə informasiya varsa, nə məlumat varsa rayon icra hakimləri haqqında, amma yanlış yox, doğru informasiya. Doğru dünənlər bir yoldaş yazmışdı ki mənə Şamaxı rayon icra hakimətində zəlzələdən zərər çəkmiş ailələrə tikilən yeni evlər verildi. Həmin o yeni evlər tikildi. Həmin o yerin evləri tikən də Şamaxı rayon icra başçısının yaxın qohumudur. Həmin o tenderdə o qalib gəlib. <laughs> adam həmin oradan gələn gəldərdən sonra da Şamaxının girişində bir restoran tikib. İndi yoldaşlar mənə dedilər ki, həmin o restoranın şəkillərini mən sizə atacağam. Ya adam restoran tikib Ya Allah bundan artıq eləsin. Pulun da olsun, paran da olsun, bahalı maşının da olsun. Bu kişiyə xas olan bir şeydir. <laughs> Amma bunu xalqın pulu ilə yox. Bunu dövlətin pulu ilə yox. Bunu öz halal ömvət pulunla elə. Niyə bu xalqın puluna göz tikirsən? Niyə bu dövlətin puluna göz tikirsən? Ya sənin bacarığın yoxdursa, sən necə gedib orada icra başçısı eləşmisən? Neyse, bu günlük danışacaqlarım bu qədər. Çalışacağam ki, hər gün mütəmadi olaraq canlı yayımımızı genişləndirəm. Hər gün canlı yayımda iştirak edib və sizlər də mütəmadi olaraq rayon başçıları haqqında informasiyanı məndən kəsməyin, verin, qorxmayın, çəkinməyin. Mən varam bu işdə və sizdən öndəyəm. Sinəmiş süpər etmişəm sizə. Narahat olmayın. Nə olacaqsa da Fuad Muradova qarşı hər hansı bir iftiram yağlacaq mı? Fuad Muradova qarşı hər hansı bir cinayət çıxmaçılacaq mı? Fuad Muradova qarşı hər hansı bir haqsızlıq mı olacaq? Mənə qarşı olunacaq, sizə qarşı yox. Siz deyim informasiyanımına. Qorxmayın, çəkinməyin. Siz və sizin arxanızda biləsiniz ki, ölkə başçısı Ali Başqanmdan İlham Əliyev dayanır. Sizin arxanızda Azərbaycan xalqı dayanır. Və nədənsə qorxub çəkindiyinizi düşünməyin. Heç o fikrə düşməyin. Düşm düşməyin çə o fikrə ki, mənə birdən nəsə olar, nəsə deyərlər. Qorxmayın. Göndərin mənə. Nə informasiya bilirsinizsə deyin mənə. Kimliyindən aslı olmayaraq. Kimin qohumu olduğundan aslı olmayaraq. Kimin qayınatasıdır, kimin küləkənidir, kimin bacanağıdır. Narahat olmayın. Göndərin. Siz də mən sizi görən gözünüz, danışan diliniz, eşidən qulağınız olacağam. Heç bir şeydən sıxılmayın. Bacılarım bu qədər. Gecəniz xeyirə qalsın. İnşallah ki, gələn görüşlərdəyik. Sağ olun, salamat qalın.